İki ildir bəri bu artıdan yanıbdır. Buna yer çıxan olmadı. Nə getdik, gəldik, nə xahiş elədik. Uşağı da yığdım, töhtüm ora. Kaça su içməkdə qırıldı. Vüqar müəllim də sağ olsun, Allah ömrünü uzun eləsin ki, bu böyünkü dar gündə bizə köməklik elədi. Səbət etsəndə. Bərdə Mediasiya Su İdarəsi tərəfindən rəhbəri Rübar Məmlin təzə nasos göndərib bizim küçəmiz çox çətinlikdən qurtarıb. Suyumuz yoxdur, sağ olsun. Bəli, Evramiz, Qaçayoğlu. Bəli, soruyorum. Qardaş, bu səni sakini iş. Dəli. Neçə vaxt bizdə olmadı təqdirdə bu Melarasiya Su İdarəsi Vüqar Zeynalov. Bu idarəyə gələndən sonra Vüqar Zeynalov. Bu təzə nasosu bizə göndərifdi, bura qoyulur. Yəqin ki, nə sonra cəmatın, əhalinin təhsilatı təmin olunacaqdı. Neçə vaxtı biz sudan əziyyət çəkirdik. Dərbəs Meliorasiya Su Varma Sistemləri İdarəsinin müdürü Vüqar Zeynalov gələndən sonra yeni bir yaxşı bir nasos quraşdırılıb. İnşallah ki bundan sonra əziyyət çəkmərik. Qasımov Coşqun, Mirzəoğlu. Biz yəni su küçəmiz, sudan əziyyət çəkirdik, antalımız tez-tez xarab olurdu. Vüqar müəllim gəldi, sağ olsun, Allah kömək olsun. Bizə yəni təzə nasos göndərib, yəni indən sonra yəqin ki, yaxşı olan Allahın köməklə.